Qarabağda yerləşdirilən Rusiyalı sülhməramlılar Laçın rayonunun Qarakexa kəndi ərazisində yaşayış binalarından birinin damını söküb aparıb. Görüntüləri Kalibir Telegram kanalı yayıb. Rus hərbçilər binanın şiferini və taxta konstruksiyalarını sökərək üzərində Rusiya bayrağı olan KAMAZ markalı maşını öküb. Qarətkarlıq edən əskərlərin təhlükəsizliyini zirehli döyüş maşını qoruyub. Qeyd edək ki, 1992-ci ilə qədər Qarakexa kəndində yalnız Azərbaycanlı əhali yaşayıb.